Hava artıq qaralıb Ağdam Xankəndi yolunda. Biz İTV Xəbər komandası olaraq hələ ki buradayıq və bizim bir qrupumuz da siz bildiyiniz kimi Bərdə rayonunda gözləməkdədir və Bərdə rayonunda da Rusiya tərəfinin göndərdiyi humanitar yük hələ ki gözləyir və Ağdam Xankəndi yolu istiqamətində hərəkətə başlamayıb. Mən bir daha xatırladıram ki, dünən Azərbaycan Qızıl Aypara cəmiyyəti ilə Rusiya Qızıl Xaç cəmiyyəti arasında əldə olunan razılığa əsasən Rusiya tərəfindən Ağdam-Xankəndi yolu vasitəsilə Xankəndiyə ötürülməsi məqsədi ilə bir yük maşını, humanitar yük göndərilmişdi və gözlənilirdi ki, bu səhər saat 10 radələrində həmin yük maşını artıq burada quraşdırılan postdan keçsin və Xankəndi istiqamətində irəliləsin. Lakin və amma saat 10 oldu, biz gözləyirdik və gördük ki, həmin yük maşını Bərdə rayonundan hərəkətə başlamır və müəyyən gözləmədən sonra artıq məlumatlar daxil olmağa başladı ki, Rusiya Qızıl Xaç cəmiyyətinə Beynəlxalq Qızıl Xaç Komitəsi tərəfindən müəyyən təzyiqlər göstərilir və eyni zamanda biz bu yolda gözləmə mövqeyində olduğumuz zaman həm yerli mətbuatda, həm xarici mətbuatda müəyyən məlumatlar yayıldı ki, onlar da çox maraqlı bir fon yaradır bütün bu hadisələr üçün. İlk növbədə artıq bundan öncəki buraxılışlarda və bağlantılarda qeyd etdiyim məsələni bir daha xatırlatmaq istərdim ki, Rusiya tərəfi, Rusiya-Ukrayna müharibəsi başlayandan sonra bir sıra beynəlxalq təşkilatlardan kənarlaşdırıldı, digərlərində isə onun üzvlüyü donduruldu. Və faktiki olaraq Beynəlxalq Qızıl Xaç Komitəsi demək olar ki, yeganə təşkilatlardandır ki, Rusiya orada hazırda tam hüquqlu üzvdür, aktiv bir üzvdür və Rusiya tərəfi biz anladığımız qədərilə vəziyyətin gərginləşməsini və mərkəzi ofislə, Moskva ofisi arasında münaqişə yaranmasını istəmir. Çünki Beynəlxalq Qızıl Xaç Komitəsinin və ümumiyyətlə Qızıl Xaç Komitəsinin Rusiya-Ukrayna müharibəsində, Ukrayna ərazisində müəyyən fəaliyyətləri var və Moskva həmin o rıçaqlardan, həmin o fəaliyyət vasitəsilə əldə etdiyi üstünlərdən istifadə etmək istərdi və onları itirmək istəməzdi. Və təbii ki, buna görə də Rusiya tərəfi bu yol vasitəsilə hazırda hərəkət etməyə də çox da maraqlı deyil. Baxmayaraq ki, Azərbaycan tərəfindən Rusiya Qızıl Xaç cəmiyyətinin həmin o yük maşınına təklif olunmuşdu ki, Ağdam-Xankəndi yolunda gözləmə mövqeyində olsun. Necə ki, Azərbaycan Qızıl Aypara cəmiyyətinin 2 yük maşını artıq 13-cü gündür ki, buradadır. Eyni zamanda digər hadisələr də baş verdi. Anthony Blinken'in ABŞ Dövlət Departamenti katibinin maraqlı bir paylaşımı oldu X sosial şəbəkəsi vasitəsilə. O, hər iki tərəfi söhbət Azərbaycan tərəfindən gedir və Ermənistan tərəfindən gedir. Dialoqa başlamağı çağırdı, dialoqu intensivləşdirməyə çağırdı və eyni zamanda qeyd etdi ki, paralel olaraq hər iki marşrut, hər iki yol istifadə olunmalıdır. Söhbət Laçın-Xankəndi yolundan və Ağdam-Xankəndi yolundan gedir. Eyni zamanda biz xatırlatmaq istərdik ki, dünən Azərbaycan Respublikası Prezidentinin köməkçisi Hikmət Hacıyevin X sosial şəbəkəsində bir paylaşımı oldu və orada marağın bir məqama toxundu. O qeyd etdi ki, Rusiya Qızıl Xaç cəmiyyətinin göndərdiyi yük maşının bu yol vasitəsilə keçməsi Azərbaycanın bir qədər öncə Laçın-Xankəndi yolu ilə bağlı qeyd etdiyi məqamlara heç bir adəti yoxdur və bu ayrı bir razılaşmadır. Yəni, bu keçid sırf bu ayrı razılaşma çərçivəsində baş tutacaq. Və bu o deməkdir ki, Azərbaycan tərəfi Beynəlxalq Qızıl Xaç Komitəsindən gözləyir ki, o öz humanitar yüklərini və humanitar fəaliyyətini Ağdam-Xankəndi yolu vasitəsilə başlasın ki, Azərbaycan tərəfi də artıq Laçın-Xankəndi yolunu da daha geniş istifadəyə versin. Lakin bu o demək deyil ki, Laçın-Xankəndi yolu bir boz zonaya çevriləcək və oradan istənilən yüklər, istənilən yük maşınları və s. daşınıla biləcək. Yəni, Azərbaycan tərəfi Laçın-Xankəndi yolu üzərində öz suverenliyi təbii ki, qorumaq fikrindədir və belə də olacaq. Artıq orada gömrük postu quraşdırılıb və bütün prosedurlar Azərbaycan qanunvericiliyinə uyğun olaraq həyata keçirilməlidir. Görünür ki, Hikmət Hacıyevin bu paylaşımından sonra artıq beynəlxalq aktorlar başa düşməyə başladılar ki, bu yük maşının Ağdam-Xankəndi yolu vasitəsilə keçməsi əslində məsələnin tam da onlar istədiyi kimi, yəni Laçın-Xankəndi yolunun aktiv istifadəyə verilməsi ilə erməni tərəfinin tələblərinin hardasa yerinə yetirilməsinə uyğun gəlmir və ona görə də burada sanki maraqlı bir oyun gedir. Yəni, Qərb tərəfindən hər iki yolun istifadə olunması çağırışları səslənir, Amerika bu çağırışları səsləndirir və eyni zamanda Rusiya tərəfi də Azərbaycan tərəfinin çağırışlarını baxmayaraq
çox da təşəbbüskar görünmür bu məsələdə və sanki həm Qərb, həm Rusiya burada öz aralarında belə bir oyun oynayırlarmış kimi hansı bir addım atmaq istəmirlər ki, Azərbaycan tərəfi bu addımı öz mənafəyində və öz maraqlarına uyğun olaraq yaza bilsin və istifadə edə bilsin. Lakin problem ondan ibarətdir ki, istənilən halda Azərbaycan tərəfi öz mövqeyində qətidir və nə qədər ki, Beynəlxalq Qızıl Xaç Komitəsi bu ikili oyunlardan əl çəkməyəcək və artıq aktiv olaraq Ağdam Xankəndi yolundan istifadəyə başlamayacaq və eyni zamanda sözü gedən ölkələr, hansı ki Amerika Birləşmiş Ştatları hələ ki qondarma rejimin o dırnaqarası prezident seçkilə barədə heç bir fikir bildirməyib və nə qədər ki bunlar baş verməyəcək, Azərbaycan tərəfi təbii ki öz tələblərinin üzərində qalacaq. Biz hələ ki gözləmə mövqeyindəyik, humanitar yük Bərdədədir, bizim bir şəkil iş qrupumuz oradadır, bir şəkil iş qrupumuz isə Ağdam Xankəndi yolunda qalmaqdadır və gələcək bağlantılarda sizə əlavə məlumatlar ötürmək ümidi ilə.